Azərbaycanın tanınmış reperi Şaxo yeni Yalan Söz adlı seriala çəkilib. Reperin Media TV-yə verdiyi açıqlamasına görə dramatik janrda çəkilən bu serial tamaşaçılar tərəfindən seviləcək. Qeyd edək ki, Yalan Söz serialı hər həftə çərşənbə axşamı Dünya TV kanalında saat 17:15-də yayımlanacaq. Onu da əlavə edək ki, rejissor Rahib Asifoğluna aid olan bu serialda Şaxo Baba Davud obrazını canlandırır. Könül Qocayeva, Günay Əliyeva, Media TV.